Yol patrol xidmətinin 10-cu tağım əməkdaşları Qurban Bayramı münasibətilə yollarda sərnişin daşıma ilə məşğul olan mikroavtobus sürücülərinə qarşı reyd keçirib. Yol polislərinin məqsədi mikroavtobus sürücülərinin intensivliyi nəzərə alaraq yollarda sürət həddinə məhəl qoymağa və heç bir sənədi olmadan nəqliyyat vasitəsini idarə edən sürücülərə qarşı tədbir görmək olub. Yol polisi sərnişin daşıyan sürücüləri saxlayaraq yorğun, əzgin olan sürücüləri posta yerləşən su bulağında əl üzlərini yumağa dəvət ediblər. Reyd zamanı nəqliyyat vasitəsini idarə etməyə heç bir sənədi olmayan sərnişin daşıyan sürücülər də saxlanılıb, barələrində qanunvericilik qaydalarına uyğun olaraq tədbir görülüb. Qeyd edək ki, ötən ay sərnişin daşıyan mikroavtobus yol nəqliyyat hadisəsi törətmişdi, nəticədə isə 8 nəfər həyatını itirmişdi. Bu məqsədlə də dövlət yol polisi əməkdaşları qanunsuz sərnişin daşıma ilə məşğul olan sürücüləri aşkarlayaraq məsuliyyətə cəlb edirlər. Sürücünü sağlamaqda məqsədimiz, sürücülər yorğun, qüsurlu, bəzən qayda, daha çox qayda. Sərnişinlərdən yol polisi əməkdaşları sürücülərin yollarda nəqliyyat vasitələrini necə idarə etməsi barədə məlumat da öyrəniblər. Qurban bayramı münasibəti ilə 10-cu tağımın komandiri Qulu Quliyev sərnişin və sürücüləri təbrik edib. Elvin Qudratov, Səmin Şahlıroğlu, Dünya TV, Salyan.